səs rejissorumuz, rəhmətlik, Allah ona rəhmət eləsin, Arif müəllim Kərbaladan təzə gəlmişdi, mənə bir üzüyü bağışladı. Mən üzüyü barmağıma taxarkən maraqlandım ki, bunun üstünə yazılıb. Dedi, İmam Hüseynin adı yazılıb. Və mən İmam Hüseynin tarixi ilə, həyatı ilə maraqlanmağa başladım. Əlbəttə, bilirdim, uşaqlıqdan da hamımız eşitmişik. Məhərrəmli, Aşura barədə eşitmişik və İmam Hüseynin Kərbəla ətrafında qətlə yetirilməsi bu barədə çox eşitmişik. Və mən maraqlanmağa başladım ki, Həzrət Əlinin və Fatimə-i Zəhranın ikinci övladı, Məhəmməd Peyğəmbərin nəvəsi, Həsənin qardaşı necə olub qətlə yetirilir, kimlər onu qətlə yetiriblər, nə üstündə və onun əzmkarlığına, onun şücaətinə ölüm qarşısında haqqı, ədaləti üstün tutmasına, necə əzimkarlıqla ölümə getməsinə, yəni o mübarizliyə mən heyran oldum. Və ona görə də illər, nə qədər, neçə illər keçsə də bu şücaət, bu əzimkarlıq, bu mübarizlik unudulmur və onun yolunu Azərbaycan xalqının övladları davam elətdirir. Necə ki, bu yaxınlarda Tovuz döyüşlərində bizim şəhidlərimizdən biri, generalımız Polad Həşimovun şəhidlik zirvəsinə ucalması buna parlaq nümunədir. Rejissorumuz Kənan Musayev çox maraqlı bir hadisə danışdı yolda bura çəkilişə gələrkən. Dedi ki, ölümündən əvvəl, bir gün əvvəl yoldaşı Polada məktubu yazıb ki, WhatsApp-da yazıb daha doğrusu ki, sən şəhid daxı ola bilərsən, o deyib, bizim bunun variz nümunəmiz var. Biz İmam Hüseynin, şəhid İmam Hüseynin ardıcıllarıyıq. Allah onlara qəni-qəni rəhmət eləsin.